Gəlin bugün birlikdə modal yaradaq. Gördüyünüz kimi mənim belə 3 dənə kofem var və mən istəyirəm ki, bu kofelərdən hər hansı birinə basılanda o modal şəklində açılsın. Gəlin bunun kodunun yazılışına birlikdə baxaq. Məndə bir app.jsx fayl var, bir də app.css var və bunlara artıq əvvəlcədən bəzi kodlar yazılıbdır bu kofeləri fetch eləmək üçün. Mən bu kodların GitHub linkini sizinlə paylaşacağım, istəsəz girib baxa bilərsiniz. Burada mən nə etmişəm? Mənim db.json'da bir dənə coffees adlı array'im var. O array'in içində də 3 dənə object var. Bir americano, bir cappuccino, bir də latte üçün array'lər var. Hər bir kofe üçün kofenin adı var, şəkli var, bir də ID-si var. Bu qədər bəsit. Və mən burada həmin array'i fetch eləmişəm, yəni götürmüşəm və burada həmin array'i mən map edərək hər bir kofe üçün bir kofe kard yaratmışam və hər bir kofe kardın içində kofenin adı var və bir də şəkli var. Bu qədər bəsit. Və onlara burada müəyyən bir CSS verilibdir. İndi gəlin bunun modal hissəsini birlikdə yazaq. Mən əvvəlcə burada bir state daha yaratmaq istəyirəm. State'imiz olacaq selected coffee və set selected coffee. Və bunun ilkin halı, ilkin state'i olacaq null. Use state null. Yəni biz bir seçilmiş coffee state yaradırıq ki, seçilmiş kofeni götürə bilək. Və biz bu set selected coffee funksiyasını işə salacağıq həmin bu coffee cardın on clickində. Yəni bu coffee carda basılanda deyir ki, nə baş versin? Set selected coffee olsun coffee. Yəni biz ona coffee objektini ötürmüş oluruq. Seçilmiş kofeni objekt olaraq ötürürük. Gəlin bu kodu konsola verək, görək işləyirmi? Burada yazıram console log selected coffee və gəlirəm inspectə. Gəldim konsola. Gördüyünüz kimi ilkin dəyəri null'dı. İndi burada americano'ya bastım. Gördüyünüz kimi americano'ya basanda selected coffee oldu həmin americano objekti və içində ID-si var, name'i var və image'i var. Cappuccino'ya basıram, cappuccino olur. Burada latte'yə basıram, latte olur. Bura kimi hər şey işləyir, əla. Buradan konsol logu yığışdırıram. Və indi gələk burada bir şərt verək. Şərtimiz o olacaq ki, əgər seçilmiş kofedirsə, bu şərt o deməkdir və bir mötərizə, yəni bunun içində nə isə qaytarsın. Əgər seçilmiş kofedirsə, bizə modal qaytaracaq. Əvvəlcə bir modal overlay yaradırıq. Modal overlay. Bu modal overlay bizim modalımızın fonu olacaq. Və bunun içində də modalımızın özünü yaradacağıq. Div.modal. Modal class name olan bir div yaratdıq. Bunun içində çox bir şey olmasın. Bir olsun bizdə image. Və image'imiz olsun həmin bu selected coffee'nin, yəni seçilmiş kofenin adı. Adı yox, daha doğrusu image. Və altı da yazaq elə seçilmiş kofenin adı. .name. Burada bir dənə h2 tagimiz olsun. Orada da kofemizin adı yazılsın. Selected coffee.name. Və bir dənə də paragraf olsun. Desin ki, məsələn, Azərbaycanca desin ki, bu çox dadlı kofedir. Nuş olsun. Belə bir yazı olsun. İndi gəlin baxaq. Mən burada bastım. Modalımız burada gördüyünüz kimi yarandı. Təbii ki, hələ ki tam modal olaraq yaranmayıb. Amma görüntü olaraq görürsünüz, burada belə bir şey yaranır. Bastım, burada americano üçün yarandı. Burada basıram, latte üçün yarandı. İndi biz bunun CSS hissəsini yazmalıyıq ki, bu bir modal olaraq ekrana çıxsın. Gəlirik app.css-ə və burada klassları həll edirik. Burada yazıram .modal overlay. Fon üçün əvvəlcə bir dizayn verək. Fon üçün deyirik ki, sənin position'ın olsun fixed, sabit olsun. Left'dən 0 və topdan 0. Və biz bu kodu yazmaqla artıq modal overlay'i ekrana sabitləmiş olduq. Və burada deyirik ki, sənin enliliyin olsun ekranın 100% və sənin hündürlüyün də olsun ekranın 100%. İndi hələ ki, heç nə görünmür. Gəlin, indi buna biz background color verək, onda görəcəyik tam olaraq nə baş verdi. Background color mən verirəm qara və şəffaflığını eləyirəm 60%, yəni 0.6.
Bunu təbii ki, hərə öz zövqünə görə ya da ki, öz taskına görə verə bilər. Mən hələlik belə verdim. Qara rəngdə və 60% burada şəffaflıq verdim. İndi gördüyünüz kimi bu, arxadakı bu şəffaflığını 60% verdiyim hissə bizim modal overlay'dir. Yəni bizim fonumuzdur. Burada bu coffee görünən hissə isə bizim modalımızdır. Düzdür? İndi biz istəyir ki, bu modal ortalansın. Onun üçün burada display flex verəcəm. Justify content center verəcəm və align items center verəcəm ki, bizim modalımız ortalansın. Əla. Və burada başqa nə vermək olar? Bir də z-index verək. Z-indeksimiz də 1000 olsun ki, heç nə bunun üstünə çıxmasın. İndi gələk modalımıza. Modalımıza CSS veririk. Modala deyirik ki, sənin position'ın olsun relative. Sənin padding'in olsun 2 rəm. Sonra deyək ki, sənin background color'ın olsun, hələlik ağ qoyaq. With yox, white. Background'un olsun ağ rəngdə. Border radius verə bilərik. Deyək ki, sənin border radiusun olsun 16 piksel. Sənin width'in, genişliyin. Sənin width'in olsun ekranın 90%. Amma çox da böyüməsini istəmirik deyə maksimum width'in də olsun 500 piksel. Və text align da verək. Text align'ın da olsun center ki, yazılarımız ortalansın. Məncə modala bu qədər. İndi gördüyünüz kimi burada qıraqdan çıxan bir ağ hissə var. O bizim şəklimizə enlilik verməmişik deyədir. İndi onu da həll edəcəyik. Gəlirik burada, deyirik modalın içindəki image. Sənin width'in, enliliyin olsun 100%. Olduğu konteynerin 100%'ini tutur deyə artıq qırağa çıxmayacaq. Sənin height'ın da olsun auto. Başqa nə verə bilərik? Bir də aşağıdan biraz margin verə bilərik. Məsəl üçün olsun 1 rəm. Artıq gördüyünüz kimi UI hissəsi hazırdır. Mən burada refresh eləyirəm. Məsələn, Amerikanoya basıram, modal açılır. Refresh elədim, Cappuccino'ya basıram. Amma biz refresh eləməməliyik. Biz bu modaldan qıraqdakı hissələrə, yəni modal overlay'in üstündə nəyəsə basanda artıq bu bağlanmalıdır. Bunun üçün biz qaydırıq app.jsx faylımıza və app.jsx faylımızda gəlirik boot class name modal overlay olana. Biz burada yaza bilərik ki, sənin on clickində, sənə klik olunanda nə baş versin? Set selected coffee to null. Selected coffee-ni qaytar null elə, yəni ki, bağla. Selected coffee null olanda nə deməkdir? Biz burada şərt vermişik, yaxı selected coffee varsa modal görünsün. Yoxdursa modal görünməyəcək. İndi mən buna basıram. Gördüyünüz kimi bağlanır. Burada basıram, bağlanır. Amma burada bir problem var. Mən modalın üstünə basanda da bu bağlanır. Amma modalın üstünə basanda bağlanmamalıdır. Biz bu modalı modal overlay'in içində yaratmışıq deyə biz belə bir kod yazanda, modala deyəndə ki, sənin on clickində set selected coffee null olsun, yəni selected coffee'nin dəyəri null olsun. Onda artıq modal da onun içində olduğu üçün modala da basanda o null olacaq və bağlanacaq. Bunun üçün gəlin bu hissəni silək və bir funksiya yaradaq. Funksiyamızın adı olsun const close modal, modalı bağla. Bərabər olsun. Bu bir i qəbul edəcək və ona deyirik. Əgər bir şərt veririk. i.target.classList.contains modal overlay set selected coffee to null. Deməli, bu kod nə deməkdir? Gəlin baxaq. Burada mən deyirəm ki, bu close modal işə düşəndə geçsin, baxsın. Əgər klik olunan şeyin class listində modal overlay varsa, onu bağlasın. Yox, əgər class listi modal overlay yox, modaldırsa, o zaman bağlamayacaq. Yəni, bu şərt bizə onu verir. İndi gəlirəm bu close modalı yenə overlay'də on clickində işə salıram. Burada deyirəm, sənin on clickində close modal işə düşsün. Artıq close modal işə düşəndə, baxın, burada mən bunu bastım. Mən məsəl üçün burada modala basıram. Gördüyünüz kimi bu bağlanmır. Niyə bağlanmır? Çünki modalın class name'i modal overlay deyil, modaldır. Amma məsələn, bura basanda artıq bağlanır. Çünki kənarlara basanda bu kənarların class name'i modal overlay'dir. Ona görə burada harasa bassam artıq o bağlanacaq. Amma modala basanda bağlanmır. Hətta biz istəsək, burada bir dənə button da yarada bilərik. Buttonımızın adı olsun close, bağlama buttonı. Baxırıq.
Bu batına da basanda bizim modalımız bağlansın. Onun üçün də heç nə, çox bəsit. Gəlirəm batına deyirəm ki, sənin on clickində yenə set selected coffee to null. Yəni bu batına basılanda da selected coffee-nin dəyəri null olsun, modal bağlansın. Gəlirəm, close-a bastım, bağlandı. Qırağa basıram, bağlanır, amma modala basanda bağlanmır. Close-a bastım, yenə bağlandı. Yəni modal yaratmaq əslində çox sadə bir şeydir. Sadəcə bunun CSS hissəsini bilmək lazımdır. Onu da ki, praktika ilə artıq öyrənirsiniz, avtomatik yazmağa başlayırsınız. Kodların GitHub linkini paylaşacağım, istəyən girib baxa bilər.